Avtobusun ağzını verin ora. Ay sağ ol, verin. Avtobusun ağzını verin ora. Elə bil ki mallar onun içindədir. Hə, götürsünlər, götürsünlər. Qəlyançılara da dinən. Hə, ay sağ ol. Elə bil üçün kuruğuna girdin. Orada ara küçə var. Yox, sənə əsəbləşmirəm. Sənə əsəbləşmirəm qardaşım. Burada bir dənə şey var. Hə. Ara küçə var. Gir o ara küçəyə. Orada roz vərəkdə qapı görəsən. Hə, onu boşda. O bizə lazım. O bizə lazım deyil. O bizə lazım deyil axı. Qardaşım, bir dənə gözdə yığacam sənə. Neynirsən? Başımı partladasan, neynirsən? Nə sıxırsan orada? Orada pişik var, onu çıxar. Orada pişik var, bildim pişik var. Eləmə də, istəmirəm, mənə ziyandır. Nə deyən istəmirəm? Yetişib orada, Sabir, sən görmürsən. Ha, istəmirəm, qoqalsında böyüdəcəm onu, ad qoyacam, o yetişsin, eləmə. Yetişməsin, sadə o partlamalıdır. İstəmirəm, eləmə. Ya pişik yemən. Xəstəsin, ya pişik yemən nədir? Ya pişik yemən.